Prezidentin ailəsi Nazir oğlunun toyunda iştirak edib. Səhiyyə Naziri Oqtay Şirəliyev ötən gün oğluna toy edib. Nazirin oğlu Kazım biznesmen ailəsi ilə qohum olub. Bilgəh Beach Oteldə baş tutan mərasimi Kamilə Babayev idarə edib. Toyda Elton Hüseynəliyev, Ədalət Şükürov və başqa tanımışlar iştirak ediblər. Mərasimə Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva, qızları Leyla Əliyeva və Arzu Əliyeva da qonaq kimi qatılıblar. Tədbirə həmçinin səhiyyə işçiləri, yüksək vəzifəli məmurlar və nazirlər də dəvət olunub. Allah xoşbəxt eləsin. Orxan Şirinli, Şo TV. Jungle.